Ramazan ayının gündəlik duaları imsak və iftar vaxtına keçməzdən öncə kanalımıza abunə olmağı unutmayın. Aprel ayının 13-ü Ramazan ayının 22-ci günüdür. Aprelin 13-ündə imsak vaxtı saat 04:36, iftar vaxtı isə saat 19:31-dədir. Ramazan ayının 22-ci gününün imsak duası belədir. İlahi, bugün fəzil qapılarını üzümə aç, bərəkətlərini mənə göndər. Bugün sənin razılığına bais olan işlərdə məni müvəffəq et. Məni behiştin ən yaxşı yerində sakin et. Ey biçarələrin duasını qəbul edən Allah! İftar duası isə belədir. İlahi, sənin üçün oruç tutdum. Verdiyin ruzi ilə iftar açıram və sənə təvəkkül edirəm. Orucumu qəbul et. Həqiqətən, sən duaları eşidən, hər şeyi bilənsən. Ey geniş məğfirət sahibi, günahlarımı bağışla. Allah orucunuzu qəbul etsin.